Nənəm, nənəm. Allah rəhmət eləsin. Ölməyib. Kişi ölməyib hələ. Yaxşı. Allah sizi böyrüdən əsk eləməsin. Allah mübarək eləsin. Kim eləyə biləcəksən, çox yaxşı olar. Səni verənə şükür. Bizi elə gediyən mən balam. Belələrinə naad vermək olar. Yan. Qrabiçe. Yavaş. Tüfeyli. Ay bala, bu da bunu elə gündən, nə olar? Yığın məni boğaza. Helvacı, helva. Sən qəllət belə söz verəndə danışarsan. Vay. Bu şənbə saat 14:25-də Space-də. Hələ mən səninlə sonra danışacağam. Baş sponsor, final yağları, xüsusi sponsor, West Mətbəx və Məişət Avadanlıqları. Sponsorlar, Aura və final tamat pastası.